الله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين على نبينا محمد وعلى آله وصحبه أجمعين ربمزة شكرا olsun وجه الله سلامه صلواته Peygamberimiz sallallahu aleyhi ve sellem, onun əhli beyti, əshabların üzərinə olsun. Uca altı elm məclisimizi xeyli bərəkətli eləsin. Uca Allah Taala bizləri hər zaman xeyir işlərə müvəffəq eləsin. Rəbbimiz dualarımızı qəbul eləsin. Sıxıntılarımızı aradan qaldırsın. Biz gözəl bir mövzuya toxunmuşduq. Ey İlahım, sən məni öyrətdin ki, nə qədər rəhimlisən, bağışlayansan, əffedənsən. Ey Rəbb, ey İlahım, sən mənə dua etməyi öyrətdin. Belə bir silsilə dərslərə başlamışdıq. Həmd olsun Rəbbimizə. Onu Allahın izni ilə davamını edəcək. O silsilənin davamı gedəcək Allahın izni ilə. Yəni, gözəl mövzulardır. İnsan hər zaman bu məsələlər haqqında düşünməlidir. Ey İlahım, sən mənə hər xəstəlikdən sonra şəfanı öyrətdin. Bugünkü mövzumuz nədir Allahın izni ilə? Deyir ki, Əlləmtəni Ənəkəl kəfi, ey ilahım, sən mənə öyrətdin ki, sən mənə kifayətsən. Bax, çox önəmlidir bu. Allahın adı Əl-Kəfi. Ənəkəl kəfili min kulli mə yuhəddədü həyəti. Ey Rəbbim, həyatımı təhdid edən, hədəliyən, hər bir şeyə qarşı sən mənə kifayətsən. Mənim xoşbəxtliyimi zəhərə çevirmək istəyən, və ya həyatımı pis yönə çəkmək istəyən hər bir kəsə qarşı sən kifayətsən. Yəni, Allahın Əl-Kəfi adı. Əntə vəhdəkə mən yəkfini, ey Rəbbim. Mənim qəm, kədərimi aradan qaldırmaqda sadəcə, yalnız sən kifayətsən. Və əntə vəhdəkə mən yəkfini. Ey Rəbbim, sən mənə kifayətsən, o düşmənlərim ki, mənə hilə qururlar, ayağımın altını qazıyırlar, o həsədkarlar ki, nemətlərimin əlimdən çıxmağını istəyirlər, hansı ki, o nemətləri sən mənə bəxş eləmsən, sən mənə kifayətsən. Ya kəfi, baxın, düşmənlərə qarşı ən əzəmətli at, düşmənə qarşı, paxıla qarşı, həsədkara qarşı, subhanallah. Ey Rəbbim, sən mənə kifayətsən. O sehirbazlar ki, cadukarlar ki, gecənin zülmətində mənə cadu edirlər, həyatımı məhv etmək istəyirlər. Hansı ki, gələcək sənin əlindədir. Sən mənə kifayətsən, ey Rəbbim. Ətrafımı bürüyən nə qədər təhlükələr olsa da, xəyanət, pislik etmək istəyən, bütün bunlara qarşı sən mənə kifayətsən. Ya kəfi. Çoxumuz bu dua ilə qorunmuruq. Hansı ki, sehirbaza qarşı, kafirə qarşı, düşmənə qarşı, həsədkara qarşı. Allah təala bizlərə öyrətdi ki, biz onun qoruması altında, ilahi inayəti altındayıq. Həmçin, çünki Allahın gözəl adlarından birisi var, Əl-Kəfi. Quran-ı Kərimdə bir yerdə gəlib adı. Ələysə Allahu bi kəfin əbdə. Allah quluna kifayət deyilmi? Zümer surəsi 36-cı ayə. Yəni, sən nə istəyirsən ki? Rəbbin sənə kifayətdir düşmənlərə qarşı. Qəbir, daş, ağa, cadu, sehirbaz, yoxdur olə şeylər, boş şeydir hamısı. Rəbbinin belə adı var, belə uca əzəmətli ad. Rəbbimizi qoyub, insan necə gedib daşdan, ağacdan yardım istəyə, ümidini bağlayar, parçaya, əskiyə, daşa. Ələysə Allahu bi kəfin əbdə. Allah quluna kifayət deyilmi? Gedirsən seyirbazların, cadukarların yanına, gedirsən falçıların yanına. Allah quluna kifayət deyilmi? Gedib daşdan, ağacdan kömək istəyirsən, dünyasını köçmüş salih insandan yardım diləyirsən. Lə ilahə illallah. Və sonra buyurur, Fəsəyyəkfikəhumullah. Allah onlara kifayətdir. Əl-Bəqərə surəsi 137-ci ayə. İnnə kəfəynəkəl müstəhziin. Sənə istehzə edənlərə qarşı biz kifayət edir Allah təala Quran-ı Kərimdə. Hicr surəsi 95-ci ayədə. Allah quluna yetər kifayətdir. Razı quhum, ruzu verən, qoruyan, işlərini idarə edən.
sıxıntılarına qarşı qəm kədəri ancaq Allah qaldıra bilər, zülmü, şərri ancaq o qaldıra bilər. Allah yardım edərsə, quluna kifayət edərsə, heç o zəngin olar, heç bir şeyə möhtəc olmaz. Fəllahu kafin ibadahu bi kulli ma yahtajun. Qullarının ehtiyacı olduğu hər bir şeydə Allah kifayətdir. Və yuttaruna ileyhi, qulları ona möhtacdır. Və Allah Taala mömin qullarına qarşı xüsusi kifayət adı ilə onları qoruma altına alar ki, o zaman ki o qullar Allaha təvəkkül edərlər. Yəni Allaha etimad edərlər. Ehtiyacların əldə edilməsində, çünki lə məncə və lə məlcə illə iley, Allahdan başqa sığınacaq yoxdur, güvənc yeri yoxdur. Fəhvəl iləhul vəxid, o tək ilahdır, şəriki yoxdur. Lə iləh iləllah. Fəl kifayətü kulluhə, ancaq onun əlindədir tək, bütün hər şey. İbadət ancaq ona edilməlidir. Ancaq ona rəğbət edilməlidir, ona ümid bəslənməlidir. Çünki o kifayətdir ruzu verməkdə. Yardımda qulunu izzətləndirməkdə, subhanallah. Allah subhanahu ve taala, ellezî kafa. Allah Teala quluna, qullarına qarşı öz lütfünü bəxş edib ki, onları ibadət etməkdə müvəffəq edib. Allah səni ibadətə müvəffəq edibsə, Rəbbinə şükr elə. Allah onlara yardım edib birinci öz nəfslərinə qarşı, öz nəfslərində olan şeytana, şeytanın şəhvətinə uymağa qarşı, düşmənlərə qarşı, o kifayətdir qəm-kədərə qarşı. Odur ehtiyacları aradan qaldıran və mufarricu kurbətik, sıxıntılarına fərəc qapısını açan. Lə iləh illallah. Ona görə Allahın bu adına iman, ilahi kifayət insanın həyatında böyük önəm daşıyır. Təskin qalbül mümin, möminin qəlbin rahatlaşmasında, xüsusilə müsibət anında, xüsusilə çətinlik anında və innəl fərəcə ətin, mütləq rahatlıq gələcək. Bax, bu ada inan bu deməkdir. İnnəl imənə bismilləhil kəfi, Allahın bu adına iman, yənzəu min qalbül müminin xov, möminin qəlbindən qorxular, təlaş olar, gedər. Min əfəril məsaib və şədəid, müsibətlər anında, sıxıtlı anında, qorxu anında. Lə iləh illallah. Çünki səbəbi də yaradan Allahdır. Səni qoruyan da odur. Sən ancaq imanlı güclə ilə ona. İmanın güclü olsun ki, Allahın vilayətində olasan, qorumasında olasan. Allah səni əl-kəfi kifayətinə, bu adına, himayəsini alsın. Fələ kəfiyə illə huvə subhanə, Allahdan başqa himayə edən yoxdur. Və lə hafizə siva, ondan başqa qoruyan yoxdur. Baxın, Peyğəmbərimizin əzəmətli bir duası. Yatarkən nə deyərdi Peyğəmbərimiz? Əlhamdülilləhilləzi ət'əmənə, həmd olsun Allah ki, ət'əmənə, bizi yedizdirdi və səqanə, bizi içizdirdi və kəfənə, bizə kifayət etdi və əvənə, bizə sığınacaq verdi. Fəkəmmən mimmən lə kəfi ələ və lə muviyələ, nə qədər vardı ki, onun nə sığınacağı var, nə onun himayədəri var. Allah tərk edib o qulu özünə, günahlarına görə. O zaman mömin həyatında hər bir anda Allaha güvənməlidir. Odur bizi qoruyan, kifayət edən. Həsib o deməkdir, kifayət Rəbbim mənə. Və kəfə bihi vəkilə. Dost olaraq Allah kifayətdir. Yardımcı olaraq Allah kifayətdir. Fəl-əbdü lə qinə ləhu ən Rabbihi tarifət aynin. Bir qul bir göz qırpımı belə Rəbbindən kənar qalsa məhv olar. Yəni bir göz qırpımı belə az müddətdə belə Allahın qoruması altından çıxarsa kim onu qoruya bilər ki? Ona görə müsəlman evindən çıxarkən belə deməlidir. Bismillah, Allahın adı ilə təvəkkəltu aləllah, Allaha təvəkkül etdim. Və lə həvlə və lə quvvətə illə billah. Güc qüdrə sahibi yalnız Allahdır. Fəyuqavləhu inə edin. O zaman ona belə deyilir. Hudiyyətə, hidayət edildin. Və kufiyyətə, kifayət edildin. Yəni Allah sənə kifayətdir. Və vuqiyyətə, qorundun. Fəyətənəhə şeytan. Şeytan uzaqlaşar, deyər ki başqa bir şeytana.
keyfe leke bir raculin. Bu insana biz nece tesir edek ki kad hudiye doğru yöneldi. O kufiye Allah ona kifayeti ve vukiye korundu diyor subhanallah. Ona göre femen tevekkene alallahi fe innehu kafi. Kim Allah'a güvenerse, ona itimat ederse Allah ona kifayetti. Ve men vasaka billahi, kim Allah'a yakinliğiyle inanarsa Allah ona kifayetti. Hem korumasında, hem rüsünde ve la matma'a li a'daihi fi. Hiçbir Allah'ın düşmanı veya senin düşmanın sana temas alabilmez. Yani sana zarar gösterebilmez. Eziyet verebilmez. Subhanallah. Niye? Çünkü Allah seni bu adıyla korumaktan. İnne kifayet Allah li abdihi. Bir Allah'ın bir kulunu öz koruması altına alması. Bu adıyla himayesini alma ne olur? İlla bit tevekkül ala Allah tevekkülle. Ne demek tevekkül? Allah'a arkalanmak. Ve kullama kana el abdu bir kul ne kadar Allah'a karşı güzel dendirirse, ümit besleyir, tevekkülde sadiktirse Allah Teala onu hiç zaman darda koymaz. Ona göre ne diyor? Mümin telesmez. Ne diyor? قَدْ جَعَلَ اللّٰهِ لِكُلِّ شَيْءٍ قَدَرًا. Allah her şeyi kaderinde yazmıştır, takdir etmiştir. Telesme. Yani o vakit mütlak gelecek. Allah'ın takdir ettiği vakit. Telesme. Sen Rabbine güven, tevekkül eyle. Dene ki ey Rabbim sana tevekkül ettim. Gözlüyorum ben. Deme ki tevekkül ettim, onun neticesini görmedim. Hayır. Eksine Allah'a güven. وَإِذَا عَلِمَ الْعَبْدُ قُلْ بِلْسَكِ اَنَّ اللّٰهُ وَالْكَافِ. Odur Allah kafi, koruyan, himayesi altına alan, ruzi vermeyi de, yaşayışında, her bir şeyinde. O zaman neyin yer? Rahat olar. Ne diyor? Ebu Sa'id'in Hudran genel ibadete. وَمَنْ اِسْتَكْفَ. Kim Allah'a, onun himayesine, lütfüne güvener. Yani Allah'tan yardım dilerse, himaye talep ederse, كَفَاهُ Allah ona kifayet eder. La ilahe illallah. Femen vaka fi şiddetin, kim bir şiddete düşüp yani bir sıkıntıya düşüp felyetlu minallah kifaye, Allah'tan istesin o yardımı, himayeni. Fe innallahi yekfihi, Allah ona kifayetti. Subhanallah. La ilahe illallah. Bilirsin o meşhur hadisede Hendey sahiplerinde, o bir genç uşak olur, seyirbazın yanına gelir, sonra rahibin yanına gelir, sonra rahibin yanına geldiğinde tevhidi kabul edir. Çünkü seyirbaz ona geldi ki bizim Rabbimiz padişahımızdı. Ve sonra o insan, o genç uşaq, 15 yaşında uşaq iman gətirir ve büyük bir ders verir orada padişaha ve o Allah'ı inkar edenlere ve padişah Allah diyenlere. Deyir ki padişah, götürün bu uşağı, aparın dağın tepesine. Dönmese atın onu oradan. Zirvesine çıkardın. Subhanallah. La ilahe illallah. Dininden dönmese atın. Dağın tepesine çatanda deyirlər dinindən dönürsən, deyir ki xeyr, heç zaman dinindən dönmərəm deyir. Onu oradan atmaq istəyir ki Allahum məkfinihim bi məşid. Allahım istədiyin kimi qoru. Subhanallah. Yəni sən bu adına sığınıram. Buna deyir da'vatun muttarrun. Möminin əlaçsız anda duası bax bu deməkdir. Allahum məkfini, belə dinə. Allahım sən mənə kifayətsən. Düşmənə qarşı, cadukara qarşı, seyirbaza qarşı qorxursan kimsə sənə seyr edir. Deyir ki Allahum məkfini. Allahım o cadukarın, o falçının, o murdarın, o şarlatanın, o kafirin şərrindən sənə sığınmışam, sən qoru. Sən mənə kifayətsən ya kafi. Allahum məkfini. Bimə şit. Sən istədiyin kimi. Sən bilirsən necə qorumaq lazımdır. La ilahe illallah. Yəni sən istədiyin kimi demədi necə? Niyə demədi necə? Çünki necə tələb eləyə bilər ki sən belə elə deyə? Bilmir axı nə olacaq deyə. Deyir ki billədi təşə. Sən necə istəyirsənsə. Subhanallah. Əzəmətli bir dua. Deyir dağ sirkələndə deyir fəsaqatu və hələkü. Əskərlər düşdü öldü deyir. Qayıdır padşahın yanına. Deyir nə oldu? Hanı sənin gedən yoldaşların? Deyir ki, qad kəfənihumullah. Allahım onlardan məni qorudu, kifayət etdi. Sonra başqa birilərinə verir. Aparın, mindirin bunu bir qayığa. Aparın dənizin ortasına. Dönməsə, atın suya. Ortaya gələndə saxlayırlar qayığı. Deyir ki,
Allahumma kfinihim bima shit. Allah'ım sen istediğin kimi koru. Fenqalabet. Qayıq deyir, döndü deyir. Açdı deyir. Onlar boğuldu, bu çıxdı gəldi deyir. La ilahe illallah. Baxın. Öldürə bilmədilər. Ona görə deyir, "Və men kana alayhi deyun." Kimin borcu varsa فَلْيَتَذَرَّا اِلَى اللّٰهِ Allah'a sığınsın. Allah onun borcuna karşı ona kifayetdir. Yani, ya kafi, sənə sığınmışam, sən mənə kifayetsən bu borcumu ödəməkdə, bu sıxıntıma qalib gəlməkdə. La ilahe illallah. Baxın ona görə Əli ibn Əbi Talibin yanına bir nəfər gəlir, mükətəb, nə demək, yazıb. Falan vaxtı borcu qaytaracağım misal üçün. Qaytara bilmir. Deyir ki, yardım eylə, yəni Beytülmaldan bir şeylər ver. Əli ibn Əbi Talib nə deyir? Beytulmalda heç nə vermir. Amma deyir ki, gəl mən sənə elə bir kəlmə öyrədim ki, kəlmələr onu Peyğəmbər mənə öyrətmişdi. Əgər deyir, Cəbəli Sıyrın, Sıyr dağın adıdır. Dağ boyda deyir, borcun olsa, Əddəhullahu ənk, Allah onu sənə ödəyər. Nədir o? Bu adlandı. Allahu məkfini bi hələlik ən haramik. Yəni, Allahu məkfini bi hələlik ən haramik. Allah'ım, sən mənə kifayətsən halalınla, yəni haramına möhtac eləmə məni. Və ğnini bifaddik əmmən sivak. Məni elə zəngin elə səndən başqasına möhtac olmuyor. Hansı adla dua var burada? Kifayə, əl-kəf adıyla. Allahım əkfini bihələlik ən haramik. Allah'ım, sən mənə halalınla kifayət ol ki, haramına möhtac olmuyor. Öz dilimizdə necə istəyən deyə bilərsən. Deyir ki, Uhud dağı boyda borcun olsa Allah sənin borcunu ödəyər. Ona görə Allaha güvən bu deməkdir. Bil ki, ənnə Allaha bəliğü əmri, Allah istəyən nədirsə olacaq deyir. Nə zaman? Fil vaxt illəsi qaddarahu. Onun təqdir etdiyi vaxtda. Çünki o bilir nə zaman xeyirlidir. Subhanallah. Kim deyir Allaha güvənərsə, Allah ona kifayət edər. Ona görə də insan qəlbini Allaha bağlayar. Lə ilahə illallah. Nə deyərdilər, deyir salihlər bir-birindən görüşəndə? Bunu deyir ki, İbn Əbi Şeybə rivayət edir, Ən Əbi Avun. Əhl-i xeyrli bir-birindən görüşəndə belə tövsiyə edirlər bir-birlərinə. İzə qabu kətəbə bağlı iləbə. Hətta bir-birlərini görmək, uzaq qalanda bir-birlərinə yazardılar. Üç kəlimə. Məni əmilə li əxirətihi. Kim axirəti üçün əməl edərsə, kəfəhullahu dünya. Allah onun dünyasında kifayətdir. Yəni, dünya, dünya deyib, ibadətlərdən uzaqlaşmır. Bəzi dünya, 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 ibadətdən uzaqlaşır, dünya da əlindən çıxır. Bəzən dünyası var, axirəti yoxdur. Kim axirət üçün əməl edərsə, dünyanı nə edər? Allah onu nə edir? Kifayət edər. Və mən aslaha mə beynəhu və beynəllah. Kim Allahla öz arası islah edərsə, Kəfəhullahın nəs? Allah ona kifayətdir insanlardan. Və mən aslahə səriyyətəhu, kim gizlinini islah edərsə, açıqda olduğu kimi, gizlində də Allahdan qorxandırsa, aslahəllah ələ, Allah onun gündüzünü də islah edər. Lə iləhə iləhə. Onun ki, Allaha güvən, Subhanə və Teala, hu arraca, odur ümid yeri, odur bizi şərdən qoruyan və hər zaman deyək, Allahümə ya kəfi, İkfini bir məşid. İstədiyin ki, məni qorun. Düşməndən, gözdən, cadukardan, falçılardan, kafirlərdən. Subhanallah. Həmçinin borca qarşı edilən dualar içərisində də var. Allahum məkfini bi hələlikə ən haramik və ğnini bi fadlikə əmmən sivak. Ən əzəmətli nədir? Dualardan birisidir. Yəni, borcdan qurtarma duaları. Nə deməkdir? Allahum ekfini bi hələlik ən haramik və ğnini bi fadlik ən mən sivak. Allahım, məni öz halalınla kifayətləndirib haramına möhtac etmə. Yəni, burada kəfi adından dua var. Məni öz lütfünlə özündən başqasına möhtac etmə. Ən əzəmətli dualardan birisidir. Yəni, ona görə də bu adlan insan gələn eynəsin, çoxlu Rəbbinə dualar eləsin. Uca Allah-u Teala sonumuz gözəl eləsin. Gözəl sonluqla
bu dünyadan köçməyi bizlərə nəsib eyləsin Allah Taala. Baxın, bunu qısa oxuyum. Əl-Kəfi adında Allaha güvənə bağlıdır ki, "Lehu maqalidu semawati vel ard." Göylərin, yerlərin açarı, idarəçiliyi onun əlindədir. "Ey ucizuhu raca'ak." Sənin ümidlərin onu aciz qoyar. "Yes'alunaka anil cibali faqul yansifuha rabbi nasfa." Onlar dağlar haqqında soruşur, deyir ki, "Rəbbim onları toza çevirəcək." "Ey ucizuhu hammuk." Sənin qəm-kədərin onu aciz qoya bilər. "Yudabbirul amra minas sama'i ilal ard." Səmadan yerə qədər bütün işləri idarə edən odur. "Ey ucizuhu amrak." Bir iş onu, sənin bir işin onu aciz qoya bilər? Yox, yəqin. Allah Taala ki, bir anda dağları toza çevirəcək qiyamət günü. O qədər əzəmət güclü Allah bir anda sənin bütün kədərlərini aradan qaldırar. Əgər sən yəqinlə bil ki, bugün duan gecikibsə, Allah da daha xeyirsini sənə verəcək. Çünki heç bir şey deyir, Allahı neyniyər, aciz qoya bilməz bu dünyada. Subhanallah. Kim Allah aciz qoya bilər ki? Sənin elin, sənin işlərin. Allah da sonumuzu gözəl eyləsin. Allah da dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eyləsin. Allah da övladlarımızı salih qullarını eyləsin. Övladı olmayanlara salih övladlar bəxş eyləsin. Allah da bu gözəl vətənimizi qorusun. Əmin amanlığımız, müstəqimiz daim olsun. Allah ordumuza güc-qüvvət versin. Şəhidlərimizə qəni-qəni rəhmət eyləsin. Allah da ölkə rəhbərimizi qorusun. İşləri müvəffəq eyləsin. Uzun ömürlər bəxş eyləsin. Allah təala bizləri Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Firdovs cənnətində bir yerdə olmağı nəsib eləsin. Allah təala sonumuz gözəl eləsin. Gözəl sonluqla bu dünyadan köçməyi nəsib eləsin. Amin. Allah hamımızdan razı olsun.